Eşitmisən də indi söküntülər gedir. Hamı ev axtarır da, plana gedir evləri, söküntülər olur. Elə müştərilərim də olub. Mən də indi istəyirəm ki, bir dənə məhəllədən 10 dənə qonşu gəlsin, desin elə burada da qonşu olmaq istəyirik. Bunu ver, onu ver. Bu evi də bizə ver. Bu evi də biz alırıq. O birisi evi də biz alırıq. O tərəfdəkini də biz alırıq. Çox qəşəng təzə evlərimiz çıxıb satışa. Balkonlu 3 otaqlar, yola 150 metrdən az daha məsafəsi. Abşeron rayon Məhəmmədli qəsəbəsində çox qəşəng yerləşmədə, quru yerləşmədə 2 otaqlar 57 min manata real müştəriyə, bizim müştərilərə qəşəng endirim alacağam siz üçün. Sənədlər qaydasında, evin də torpağın da kupçası var. Gedək göstərək bir-bir həyətlərindən eyvanlı 3 otaqlar və adi 2 otaqlarımız. Hər birində qoşa daşla tikilib, istəyən tikintidən başı çıxan bir dost tanışı ilə gəlsin və yaxud da bir mühəndis götürsün gəlsin. Necə ürəyiniz istəyir, usta götürün gəlin, necə ürəyiniz istəyir. Abşeron rayon Məhəmmədli qəsəbəsi paket kupçalı evlər, 3 otaq, 2 otaq bu məhəllədə 4-lərimiz də var. Mərkəzi kanalizasiya sistemidir. Evlərimiz də çoxdur. Gözləyirəm hamınızı. Gəlin, deyin bunu, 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 bunu hamısını alıram birdən. Hələlik.